Cəlilabadda əməliyyat keçirilib. Baş tutan əməliyyatın detalları barədə təfərrüat irəliyən dəqiqələrdə. Axşamınız xeyir olsun. Hörmətli tamaşaçılarımız, günün yekun xəbər buraxılışı ilə qarşınızdayıq. Studiyada xəbər bələdçiniz isə mənim, Jailə Ədilova. Ölkə və dünya gündəmində baş verən ən mühüm xəbərlər barədə daha ətraflı anonslardan dərhal sonra. Azərbaycanın bu konuda eleştirilmesinin haklı bir zemini olmadığını düşünüyoruz. Türkiyənin Xarici İşlər Naziri Laçın yolundan danışdı. Korrupsiyaya qarşı mübarizə baş idarəsi Cəlilabadda əməliyyat keçirdi, saxlanılanlar var. Azərbaycanın sabiq baş nazirinin səhhətində problem yarandı. Sürət Hüseynov müalicə olunduğu xəstəxanada dünyasını dəyişdi. İndi isə təfərrüatı ilə. Xarici İşlər Naziri Ceyhun Bayramov Türkiyəli həmkarı Hakan Fidanla bir araya gəlib. Tərəflər görüşdən sonra mətbuata birgə bəyanatlarla çıxış ediblər. Hakan Fidan Laçın yolundan söz açıb. Azərbaycana qarşı irəli sürülən ittihamların əsassız olduğunu bildirib. Laçın yolu biliyorsunuz Azərbaycan toprağıdır. Dolayısıyla Azərbaycan hangi tedbiri gerekli görüyorsa onu alır. Almakta en büyük egemenlik haklarından biridir. Yine aynı şekilde insani mülazalarla orada her türlü çabayı da Azerbaycan'ın gösterdiğini görmekteyiz. Zaten tıbbi geçişler de mümkün. Kapsamlı malzeme nakline uygun diğer güzergahlar da tahsis edilmiş durumda. Bütün bu değerlendirmelere baktığımızda Azerbaycan'ın bu konuda eleştirilmesinin haklı bir zemini olmadığını düşünüyoruz. Meşəlidə Azərbaycanlılara qarşı soyqırımı törədən Vaqif Xaçatıryanın həbs edilməsi ədalətin gec də olsa bərpası deməkdir. Xalqımıza qarşı törədilən digər cinayətkarların da bir gün məhkəmə qarşısında cavab verəcəklərinin qaçılmaz olduğunu sübut edir. Ermənilərin isə insanlıq əleyhinə cinayətlər törətmiş bu şəxs üçün beynəlxalq təşkilatlara müraciəti hayasızlığın pik həddidir. Əsrən gömək qalandı, yıxıda yürək bu əsrən dümək istəyir. Bir də xar çəkilməli var, bu damlaz basılır. Xar məbulun artırmaz, demək artır etibar verir, bir də neqr verir. Bir də neqr var, neqr əyər ilə basdırsınlar. Onda kəsməyə vaizin artır kəsmişdir. İşğal dövründə Vaqif Xaçatıryan və digər ermənilərin onlara verdiyi işgəncələri ürək ağrısı ilə danışsalar da, indi gözlərində bir ümid doğub. Cinayətkarlar 30 ildən sonra olsa da cəzasını alır. Bu mənada Meşəli soyqırımının təşkilatçısı və iştirakçılarından olan Vaqif Xaçatıryanın Azərbaycan sərhədçiləri tərəfindən saxlanılması tarixi ədalətin bərpası baxımından çox önəmlidir. Baş prokurorluğun məlumatına əsasən Xaçatıryan Azərbaycan milliyyətindən olan şəxslərin soyqırımını, deportasiyasını həyata keçirib, onların əmlakını məhv eləyib. Buna görə də o, cinayət məcəlləsinin soyqırımı, əhalini deportasiya etmə və ya məcburi köçürmə maddələri ilə təqsirləndirilərək hələ 2013-cü ildə beynəlxalq axtarışa verilib. Azərbaycan xalqına qarşı törədilmiş cinayətlərə görə 304 nəfər şəxsə qarşı ittiham irəli sürmüş və onlar axtarışdadırlar. Həmin şəxslərdən birisi 40 nəfəri Xocalı soyqırımından bağlıdır və digərləri də bilir ki, Meşəli olmuş, Qaradağlı, Baqanis Aydın kimi qətləmlər olmuşdur. Ermənilərin Vaqif Xaçatıryanın geri qaytarılması üçün beynəlxalq instansiyalara müraciət eləməsi onların əslində soyqırımını dəstəklədiyini, dolayısıyla cinayəti haqq qazandırdıqlarını nümayiş etdirir. İnsan hüquqlarının bütün normalarını pozan şəxsin azadlığı üçün İnsan Hüquqları Məhkəməsinə müraciət eləmək həyasızlığın pik nöqtəsidir. Çünki Xaçatıryan insanlıq əleyhinə cinayət törətməklə nəinki Azərbaycan, bütün bəşəriyyət qarşısında məsuliyyət daşıyır. Hələ 2013-cü il noyabr ayının 12-sində Azərbaycan Respublikasının Baş Prokurorluğu tərəfindən məhkəmə qərarı ilə barəsində həbs qətimkan tədbiri seçilmiş Vaqif Xaçatıryan beynəlxalq axtarışa verilmişdi. Yəni 10 ildir bu adam cinayət törətməsinə görə, özü də hansı cinayətlər, soyqırım və qanunsuz deportasiya, hansı ki beynəlxalq konvensiyalarda bunu qadağan eləyir, o axtarışda olub və qanun qarşısında cavab verməlidir. Cenevrə konvensiyası var və soyqırım konvensiyası
var ve bunu törədənlərin de mühakimə edilmesiyle bağlı müddət axınının olmaması anlayışı var ve o baxımdan bu cinayetin hatta 31 il bundan önce 91. ilin dekabr ayının 22-23'ündə törədilməsinə baxmayaraq o bugün de mühakimə edilmesi için tam hüquqi bir təsir dairəsindədir ve o Azərbaycan qanunları ile mühakimə ediləcəkdir. Azərbaycan Respublikasının vətəndaşı Azərbaycan Respublikası qanunları ilə mühakimə olunmalıdır, olunacaqdır da. Üstelik bunun itham olunduğu maddə insanlıq əleyhinə, bəşəriyyət əleyhinə cinayət olduğundan bu eyni zamanda beynəlxalq hüquq normalarında əhatə edir və belə hüquq normalarında zaman aşımı anlayışı yoxdur. Həm beynəlxalq hüquq nöqtəyi nəzərindən, həm Azərbaycan Respublikasının daxili hüququn baxımından Azərbaycan Respublikası ərazisində hər hansı bir cinayət törədən şəxs Azərbaycan qanunlarına görə mühakimə oluna bilər və olunmalıdır da. Bütün bunlara baxmayaraq, Xaçatryanın saxlanılması rəsmi Bakının qətiyyətini növbəti dəfə bütün dünyaya nümayiş etdirdi. Ermənilərin cəhdləri isə əbəsdir. Çünki Azərbaycan xalqına qarşı cinayət törədən istənilən şəxs mütləq cəzasını alacaq. Bu hadisə həm də Laçın sərhəd buraxılış məntəqəsinin qurulmasının nə qədər önəmli olduğunu bir daha sübut elədi. Türkiyədə 15 iyul 2016-cı il hadisələrindən sonra FETÖ terror təşkilatına qarşı başladılan əməliyyatlar hələ də davam edir. Türkiyəli hüquqşünas Semra Ilıq ölkəsi ilə yanaşı Azərbaycan və bir sıra yerlərdə həyata keçirilən əməliyyatlarla bağlı son vəziyyəti açıqlayıb. Azərbaycan başta olmak üzere bir çox ülkede FETÖ terör örgütü operasyonları devam etmekte ve devlet başkanları ile istişareli halde devam etmekte. Adalet Komisyonları ile Adalet Bakanlığı ile ortak yürütülen programlar bunlar. Dolayısıyla burada sürecin başlangıcı zaten 2016 tarihinde 15 Temmuz darbe sürecinin aynı darbe sürecinden hemen sonrasında Türkiye Cumhuriyeti'nde başlatıldı ve burada şu an halen devam eden firar olanlar, sanık sayıları fazla olanlar, ağırlaşmış müebbet alanlar ceza dosyaları kapsamında halen yargılanmaları devam eden FETÖ terör örgütü mensupları devam etmektedir. Bunların yakalanmaması elbette ki adalet sistemini Türkiye Cumhuriyeti'ndeki yargı sürecini biraz yavaşlattı. Çünkü sanık sayıları fazla, itirafçılar fazla. Bu durumda dosyadan kaçanlar, tutuklanmak istemeyenler, gözaltına girmek istemeyenler, itirafçı olmak istemeyenler hep yurt dışına kaçtılar 3-4 hafta önce. Direkt 15 Temmuz harbi, hain darbe sürecinin başındaki kişinin akrabalarına ciddi bir operasyon yapıldı. Yani bu demektir ki 2016'dan bu yana geçen zamanın halen akıntıları devam etmektedir. Halen sular durulmamaktadır. Dolayısıyla bunların bu art niyetlerinin devam ettiği sürece adalet komisyonca yargısal süreçlerde devam edeceği anlamına gelir. Şimdi baktığınız zaman 1634 tane ağırlaştırılmış müebbet alan kişi oldu. FETÖ hain terör örgütünün yargılanma sürecinde. Yine 1633 kişi de müebbet aldı. Şimdi ceza almaları devam ediyor. Bakın Silivri Cezaevi, Sincan Cezaevi bu FETÖ terör örgütleriyle tıklım tıklım. Bu noktada yakalananlar itirafçı oluyorlar. İtirafçı olanlar tekrar birilerinin ismini verdikten sonra yeniden yargılanmalar başlıyor. Yeni dosyalar açılıyor. Dolayısıyla bu sürecin bu vaziyette henüz bitme aşamasında olduğunu söyleyemeyiz. Hukuki süreçler daha da fazlalaşacaktır diye düşünüyorum. Ama ilk etaptaki, ilk başlatılan güne göre çok çok ilerledik mi? Tabii ki ilerledik ve çok büyük yol kat ettik. Şu an baktığınız zaman birçok teşkilatta gerçekten FETÖ terör örgütü mensubunun olmadığını görüyoruz. Azərbaycan ordusunun qoşun növləri, birlik, birləşmə və hərbi hissələrində yeni tədris dövrünün başlanması ilə əlaqədar tədbirlər keçirilib. Müdafiə Nazirinin yeni tədris dövrünün başlanması ilə bağlı əmr və tələbləri şəxsi heyətə çatdırılıb. 2023-cü ilin hazırlıq planına uyğun olaraq Azərbaycan ordusunun qoşun növləri, birlik, birləşmə və hərbi hissələrində yeni tədris dövrünün başlanması ilə əlaqədar tədbirlər keçirilib. Müdafiə Nazirliyindən bildirilib ki, keçirilən tədbirlərdə döyüş bayrağı sıra meydanına gətirilib, dövlət himni ifa edilib. Müdafiə Nazirinin yeni tədris dövrünün başlanması ilə bağlı əmr və tələbləri şəxsi heyətə çatdırılıb. Hərbi qulluqçuların peşəkarlığının, keçirilən təlim və məşqlərin keyfiyyətinin və intensivliyinin artırılmasının vacibliyi qeyd edilib.
sonda şəxsi heyətin tribun önündən təntənəli keçiri olub. Qeyd edək ki, yeni tədris dövrünün başlanması ilə əlaqədar hərbi hissələrin döyüşə hazır olma vəziyyətinin yoxlanılması üzrə tədbirlər həyata keçiriləcək. Bölmələr həyəcan siqnalı ilə daimi dislokasiya məntəqələrini tərk edərək təlim mərkəzlərinə, ümumqoşun poligonlarına hərəkət edəcəklər. Keçiriləcək dərslərdə əsas diqqət komandirlərin çevik qərar qəbul etmə bacarıqlarının inkişaf etdirilməsi, qoşunlar arasında qarşılıqlı əlaqənin təkmilləşdirilməsidir. O cümlədən bölmələrin döyüş qabiliyyətinin daha da yüksəldilməsi əsas məqsədlərdəndir. Buraxılışımız davam edir. Azərbaycanın sabiq baş naziri Surət Hüseynov dünyasını dəyişib. Bu barədə onun yaxınları məlumat veriblər. Sabiq baş nazirin müalicə aldığı xəstəxanada öldüyü bildirilir. Azərbaycanın sabiq baş naziri Surət Hüseynov vəfat edib. Məlumata görə uzun sürən xəstəlikdən sonra mərhumun mədəsində deşilmə yaranıb və bu səbəbdən başlayan qanaxma nəticəsində o həyatını itirib. Qeyd edək ki, Surət Hüseynov 1959-cu ildə Gəncədə anadan olub. O, 1993-cü ildə Azərbaycanda baş vermiş Gəncə qiyamına rəhbərlik edib. Həmin vaxt korpus komandiri olan Hüseynov milli qəhrəman adına da layiq görülüb. Surət Hüseynov 1993-cü ilin iyununda baş nazir təyin olunub. 2 il sonra 1995-ci ildə daha bir dövlət çevrilişinə cəhddə ittiham edilərək vəzifəsindən azad olunub. Azərbaycanı tərk edən sabiq baş nazir 1997-ci ildə Rusiyada saxlanılaraq ölkəyə gətirilib və 1999-cu ilin fevral ayında məhkəmənin qərarı ilə ömürlük həbs cəzasına məhkum edilib. 2004-cü il martın 17-sində isə Prezident İlham Əliyevin əf fərmanı ilə həbsdən azad olunub. Həbsdən çıxdıqdan sonra Surət Hüseynov Azərbaycanda yaşamırdı. Cəlilabadda vəzifəli şəxslərə qarşı əməliyyat keçirilib. Baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsinin həyata keçirdiyi əməliyyat zamanı saxlanılanlar var. Baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsi Cəlilabad rayonunda əməliyyat keçirib. Baku TV-nin trendə istinadən verdiyi məlumata görə əməliyyat nəticəsində Cəlilabad rayonu Bələdiyyələr Əlaqələndirmə Şurasının və Cəlilabad Şəhər Bələdiyyəsinin sədri Mehdi Kərimov, Cəlilabad rayon icra hakimiyyətinin baş memarı Sahil Qənbərli və Azərşıq Açıq Səhmdar Cəmiyyətinin Cəlilabad şöbəsinin rəisi Səttar Heydarov korrupsiyaya qarşı mübarizə baş idarəsi əməkdaşları tərəfindən saxlanılıb. Baş prokurorluğun mətbuat xidmətindən bildirilib ki, faktla bağlı əlavə məlumat veriləcək. Sabirabadda 3 nəfəri elektrik cərəyanı vurub. Hadisə rayonun Cavad kəndində su kanalında qeydə alınıb. Belə ki, 16 yaşlı Orxan Əliyevi və onun qohumları, əkiz qardaşlar 12 yaşlı Nihat və Əjdər Əlizadələri elektrik cərəyanı vuraraq öldürüb. İki qardaş düşüb çimməyə, çimməkdən ki, onun əmsi oğlu görüb ki, bunlar suda biri ağız aşağıdır. O əmsi oğlu da özünü atırıb, çıxartmağa, onu da tok vurub o vəziyyətdə, üçün də. Tok nasosdur, nasos vurur kətdən, hə, su nasosudur. Öz evlərindir, öz sularıdır. Onlar da o momenti suyu vurublar ki, bakası vursunlar. Uşaqlar da o momenti çimiblər, olan da xəbər olur. Onun səbəbi qonşu qadın yaşlar var, səs eşidir. Çıxıb görüb, o da görüb ki, uşaqlar ağız aşağı, yazıq qadın da özünü atıb, görüb tokdur. Onu da çığırıb ki, tok var, tok ayır. Onun anası mesut olub, atası da işləyir, fəhlədir. Oradan-buradan gedir, 5 masuma sürək bu da yer qazanı gətirib. Uşaqdır, motoru qoyub bura vurub, elə bir ki, əmsi oğlunun uşaqlar gəlib bura, burada gəlib, öz ediblər. Deyiblər tez çimməliyədir. Mən də yoldaşım onları xilas edirmiş burada. Mən də yoldaşım orada tok vurub, yoldaşım da hilal kolay ilişib. Qonşu gəlib, oradan şot üçün qabını sındırıb, rubriniki ayırıb, mən də yoldaşım dağıtıb, ağacından çıxartıb oradan, əlim verməyib, ta ağacından dağıtıb çıxardım. Mən də yoldaşım vəziyyəti ağırdı, qısa halıcı öyrədim. Qeyd edək ki, Sabirabadın Cavad kəndində baş verən hadisə zamanı 16 yaşlı Orxan Əlizadə və əmisi nəvələri, 12 yaşlı Əkiz, Nihat və Əjdər Əlizadələr həyatını itirib.
Belə hörmətli tamaşaçılar, günün yekun xəbər buraxılışını izlədiniz. Diqqətiniz üçün minnətdarıq. Daim yenilənən xəbərlərimizi isə Baku TV saytından və sosial şəbəkələrdəki hesablarımızdan izləyə bilərsiniz. Eyni zamanda qarşılaşdığınız maraqlı hadisələr və yaxud sizi narahat edən məsələlər varsa, qaynar xəttimiz günün 24 saatı ixtiyarınızdadır. Növbəti xəbər buraxılışlarımızda yenidən görüşmək və xoş xəbərlərin carçısı olmaq diləyi ilə sağ olun, sağlıqla qalın.